Azərbaycan şəxsiyyətinə salam. İşğaldan azad olunmuş ərazilərdə iş durmadan gedir. Bu hər sahəyə aiddir. Düzdür, çox böyük ərazilərimiz var və həmin ərazilərin hamısını mütləq diqqət mək lazımdır. Ağıllı kənd sistemi texnologiyası məhz ərazilərimiz işğaldan azad olunandan sonra bəlkə də birinci dəfəlik əksəriyyət eşidirdi. Amma eşitdiyinizcə və onun barədə məlumatları əldə edəcəyinizcə başa düşürsən ki, bu həqiqətən də bizim gələcəyimizdir. Və işğaldan azad olunmuş ərazilərdə tezliklə ağıllı şəhər, ağıllı kəndləri görmək bizə nəsib olacaq. Elə bu istiqamətə də danışmaq niyyətim var. Kənd təsərrüfatı Nazirliyi Aqrar İnnovasiyalar Mərkəzinin rəhbəri Əkbər Abbasov. Bu gün real intervyuda qonağımız. Əşvəmem hər vaxtınız xeyir, xoş gəlmisiniz. Hər vaxtınız xeyir, xoş gördük sizi. Ağıllı şəhər điyir və həqiqətən də dediyim kimi mən əslində qalsa bu termini müharibə qutarandan sonra eşitməyə başladım. Maliyyə baş komandamız bu barədə danışanda çox maraqlı gəldi. Təcəll 4-cü sənaye inqilabı ilə bağlı müəyyən məqamları oxuyanda gördüm ki, burada çox böyük uzlaşma var. Amma reallığa gələndə mən hətta özüm də belə çətinliklə təsəvvür edirəm adi kənd həyatını. Bilirəm, görmüşəm. Amma məs ağıllı kənd deyəndə ümumiyyətlə nəyin nəzərdə tuturuq və nəyi başa düşməliyik. Deməli ümumiyyətlə ağıllı kənd konsepsiyası üzə çıxandan bizim nazirlik tərəfindən hazırlanmış bir promo video da var, təxmini görüntü olaraq insanlara təsəvvür oyatmaq üçün ki, ümumiyyətlə bağlılı kənddə həyat tərzi necə keçəcək. Amma hər zaman yəni bizim üstünlük verdiyimiz də bunu bir sözləm də əlavə olaraq informasiya vermək, daha düzgün təsəvvür oyatmaqdır. Hmm. Ağıllı kənd ifadəsi ümumiyyətlə Azərbaycan üçün yeni bir ifadə deyil. Yəni o bir məşru ifadə var, o velosipedi yenidən kəşf etməyik. Biz hə. onu eləməmişik. Sadəcə olaraq velosipedin daha keyfiyyətli, daha mütəşəkkil formasını ortaya qoymuşuq. Bir neçə il bundan əvvəl ağıllı kəndin daha çox ağıllı kənd təsərrüfatı komponentini özündə ehtiva edən bir daha kiçik bir layihə var idi, amma bu cənab prezidentin də bildiyi kimi daha fundamental özündə 5 əsas komponenti, Hı -hı. 5 əsas istiqaməti özündə ehtiva edən bir layihədir. Yəni bu da kifayət qədər artıq ictimaiyyət arasında da bu məlumat var. Mən özüm söhbət edəndə də görürəm və o sualları da insanlardan alıb artıq haralara diqqət yetirməyi, haralara Hı -hı. efirdən istifadə ilə başlanmağı da özümüzdə müəyyənləşdiririk. Bu digər ağıllı kənd layihələrindən. Ümumiyyətlə klassik kənddən, ənənəvi kənddən əsas fərqi nədir? Ən çox verilən sual budur. Hə. Gəlin biz baxaq bu komponentlər, hansı komponentlərə üstünlük vermişik? Birinci bu ağıllı texnologiyanın istifadə olunduğu yaşayış tərzi. Bizim hal-hazırkı gündəliyi ilə şəhərdə də, bir çox kəndlərimizdə, əhalinin böyük hissəsində də bu smart texnologiyalar. Biz məsələn süni intellekt deyirik amma bilmiriki süni intellek bizim artıq həyatımızın hər bir sahəsindən nüfuz eləyib. Biz artıq o texnologiyalardan istifadə edirik. Şəhərdə də, qismən kənddə də. Ağıllı kəndin əsas bir komponentlərindən biri yaşayışda bu texnologiyaların tam təşəkkül tapmasıdır. Yəni bu gündəlik ağıllı evin idarəetməsindən tutmuş, ağıllı üst tanıma sistemləri, təhlükəsizlik sistemləri gündəlik həyatda nəyi görə bilirsizsə Hətta elektromobillərdən istifadəyə qədər bunun hamısını özündə cəmləşdirən bir prosesdir. Bu birinci komponenti. İkinci komponent nə ola bilər? Sosial xidmətlər. Bizim ən çox həyatımızın böyük bir hissəsində daha belə rahat, gümrah həyat sürməyimiz üçün bizim səhiyyə və təhsil sistemindən rahat şəkildə yararlana bilməyimiz lazımdır. Çünki bir insanın formalaşdırmasında o insan sağlam olmalıdır, bilik bazarı olmalıdır və s. və illə xərçəyir. Və bu onu demək deyil ki, əgər biz ağıllı səhiyyə, ağıllı təhsil sistemləri, distans sistemlər bu şeyləri tətbiq ediriksə ağıllı kənddə, orada ənənəvi bildiyimiz hər bir kənddə olan tibb məntəqəsi, ən azından bir məktəb, orta məktəb və s. bu kimi infrastruktur binalar falan olmayacaq. Təbii ki, onlar da olacaq, sadəcə olaraq əlavə bir bunu daha da mütəşəkkil, daha da səmərəli hala gətirmək üçün ola bilər ki, müəyyən bir dövrdə daha yüksək səhiyyə xidməti üçün distant müraciətə ehtiyacı ola bilər və ağıllı kəndin sakinləri Bu yüksə sürətli internetdən, distansiya həyəni olaraq verdiyi üstünlüklərdən istifadə edərək şəhərdəki ən peşəkar həkimin xidmətlərindən yararlanmaq imkanəyəcəklər. Mm -hmm. Digər bir tərəfdən, sizləri maraqlandıran, mən e, sizləri dediyim, yəni ümumi ictimaiyyəti nəzərdə tuturam, mənim özümdə yoxdur təkrialtı deməkdaşlarım yox. Məsələn, həmin kəndin sakinlərinin bilik-bacarıq məsələləri. Hə. Ha. Bu bilik bacarıqları biz pandemiya çox belə uyğunsuz bir vaxtda düşsə də, bizə bəzi məsələləri aşlamış oldu. Məsələn, adını çəkmək istəmirəm, müxtəlif distant təhsil və distant video konfrans proqramları vasitəsilə biz özümüz də hətta O pandemiya da yaranan boş vaxtlardan istifadə edib özbilik bazarlarımızı müəyyən şəkildə inkişaf elətdirdik. İzləçlarımızı onlayn keçirdik, ha. təhsilimizi onlayn aldıq və yoxdur ki, onlayn öyrətdiyi ös tələbələrimizi və s. Ha. bu şəkildə. Gördük ki, kifayət qədər effektivdir. İnsana ehtiyac olanda istifadə etmək mümkündür. İstəyən öyrənir. İstəyən öyrənir bə. Və ağıllı kənddə bu yüksək sürətli internetin verdiyi başqa bir üstünlüklə biz həmin məsafədən onların Andan təhsildən əlavə, həmçinin də ixtisas artırma və bu kimi digər öyrənmə vasitələrini distant təhsil vasitəsilə həyata keçirməyi nəzərdə tutmuşuq. Bu sosial xidmətlər tərəfi və üçüncü istehsal məsələsi. İstehsalda artıq ölkəmizdə 1, 2 kifayət qədər mütəraqqi texnologiyalar tətbiq edən müəssisələr var, zavodlar, fabriklər. Bu qeyd etdiyimiz 4-cü sənaye inqilabının yaratdığı imkanlardan böyük faiz etibarilə istifadə edirlər. Və əgər kənd yerindən danışırıqsa, Burda kənd yerində istehsalat mühit olacaq mütləq şəkildə. Hə. Çünki ya kəndli istehsal etdiyi məhsulu istehlak edə bilər, ya da onu ya xam şəkildə və ya xotda ki, məsələn, süddən siz pendir də hazırlaya biləsiniz, qaymaq da və ya da ocaq xam su şəklində sata bilərsiniz. Burda hər bir istehsal prosesi gedirsə və siz ora innovativ texnologiyalar tətbiq edirsinizsə, üçüncü komponent olaraq, Hı. deməli, daha səmərəli istehsaldır, daha ucuza başa gətirirsiniz, maya dəyərini aşağı salırsınız və standartlara uyğun, ixrac yönümlü məhsullar hazırlamış olursunuz. Üçüncü komponentin verdiyi faydadan danışırdı. Dördüncü məsələyə gəldik, bizim sahəyə əsas olan məsələ, ağıllı kənd təsərrüfatıdır. Hə. Qeyd elə deyim ki, ağıllı kənd təsərrüfatı böyük üçün yeni bir şey deyil. Çünki biz pərakəndə şəkildə bir çox təsərrüfatlarda Azərbaycan da e, mən bu sualla çox yerlə rastlaşmışam ki, belə insanlar bəziləri elə qəbul eləyib ki, Azərbaycanın birinci dəfəsidir kənd təsərrüfatına ağıllı texnologiya termini gəlir. Təbii ki, belə deyil. Hı. Ə sizə belə imkanımız olub bu təsərrüfatla məşğul olmaq, hətta özünüz də o texnologiyalardan müəyyən dövrdə faydalanmısınız. Olub, hə. Və xüsusilə də Azərbaycan da tərəvəscilikdə də, meyvəçilikdə də, hətta bizim nazirliyin bir sınaq təsərrüfatında ağıllı bağ sistemi qurulub, bir müddət bundan qabaq. Bu kifayət qədər tətbiq olunur. Amma ümumi ağıllı yaşayışın, ağıllı cəmiyyətin idarə olunmasının, yəni bu texnologiyanın tətbiqinin bir komponenti kimi ilk dəfə sıfırdan olaraq bizim bu 1-ci, 2-ci, 3-cü ağıllı kəndlərindəki ağıllı kənd layihə silsiləsinə tətbiq olunur. Onun faydaları məlum məsələdir. Texnologiyadan istifadə etməklə daha məhsuldar bitkilər, heyvandarlıq, bağçılıq, tərbəscilik məhsulları, daha keyfiyyətli məhsul, çünki burada siz zərərvericilərə qarşı nəzarət imkanınız yüksəkdir. Həmçinin də daha az pestisitlərdən və herbisidlərdən istifadə edirsiniz. Bu daha organik məhsul deməkdir. Daha bahalı, maya dəyəri aşağı, amma bazar qiyməti yüksək məhsul deməkdir və Hı -hı. daha yüksək gəlir deməkdir. Və daha da sağlam həyat deməkdir. O kənddə daha az kimyəvi maddələrdən istifadə etmək. Dört komponenti bildirdim. Geldik əsas 5-ci kampaniyada. Hansıdır ki, biz baş bilirik ki, ümumi enerji ilə həyat mümkün deyil. Biz müxtəlif dövrlərdə bu enerjiləri tarixə müxtəlif mənbələrdən əldə etmişik. Başda günəş enerjisi olmaqdır. Əgər əvvəl biz onun tək sə işığından istifadə edirdiksə, müasir dövrdə biz günəşə bir alternativ enerji mənbəyinə baxırıq. Bu Zəngilan rayonunun da bu günəşli saatların miqdarı ilə bağlı artıq bir rəqəm vermək istəmirəm, amma sizlərə məlumdur. Səhərlərimiz hissədə Hər dəfə cənab prezidenti də orada günəşli qarşılanmağa da bir əlamətlər halıdır. Yəni görürük ki, orada günəşli saatların miqdarı nə qədər çoxdur. Bizə imkan yaradır ki, biz orada alternativ enerji mənbəyi kimi günəş enerjisindən istifadə edəcəyik. Və həmçinin də hidroenerji ehtiyatları var, Hı -hı. bilirik ətrafdakı çaylarda və burada da hidroelektrik stansiyaların qurulması. Qardaş Türkiyə Respublikasının şirkət tərəfindən Arximed vinti əsasında qurulacaq Hı -hı həmin o hidroelektrik stansiya, həmçinin ən müasir günəş panellərindən, ən səmərəli günəş foton enerjisindən istifadə edən günəş panellərindən istifadə etməklə digər alternativ enerji mənbəyləri burada artıq 5-ci komponent artıq 2 maddi fayda yarada bilər. Birinci mən bunu dolayı yolla bildirim ki, çünki hərb istehsal prosesində, yaşama prosesində enerji istifadə olunursa, enerji ucuz başa gəlirsə, deməli yaşamaq və istehsal etmək də ucuz başa gəlir. Birinci maya dəyəri düşür aşağı, satacağınız məhsulda marja sizə daha böyük gəlir gətirir. Hı -hı. Digər məsələ isə birbaşa gətirdiyi fayda. Hansının ki, bizdə son qanunvericilikdən sonra artıq alternativ enerji mənbələrindən əldə olunmuş artıq enerji israf olunmur və sizin onu şəbəkəyə geri hə. satmaq, həmçinin ixrac vasitəsi kimi ixrac məhsulu kimi istifadə etmək imkanınız yaranır. Bu da həmin kəndlinin yaşadığı ərazidə istehsal etdiyi e, artıq, eee, artıq e, alternativ enerji məhsulunun şəbəkəyə satılmasına və ya xottaki ixrac etməklə əlavə gəlir əldə etməsinə şərait yaradır. Hələlik məsələn beş komponentin hamısı üzrə mən sizə maddiat üzərində qurulsa da, həm də ictimai faydası ilə bir yerdə onların faydalarını çatdırmağa çalışdı. Yo, əslində qalsa düzdür, maddiat üstünə də qurulmalıdır, çünki bu biznesdə hər kəsə əvəllər və məs iqtisadi nöqtəyə nəzərdən bizi. Bax indi danışırsız mən diqqətlə qulaq asırdımsa, həqiqətən də ə, alternativ enerji ilə bağlı danışanda Həkəri, Bərgüşad, Bəsiçay, hələ hələ yad bu adları yadına düşənləri edirəm. Plus vejnəli bartaz istiqamətində həmişə <coughs> hava küləylidir və orada da külək generatorlarının qurulması biz üçün elə. Mən e, niyə bütün bunların hamısını fikirləşirəm? Biz ağıllı kənd deyəndə eyni zamanda bəlli məsələdir ki, onda məntiqi olaraq ağıllı tarla, ağıllı suvarma, ağıllı heyvandarlıq, hətta heyvanların identifikasiyası, tanınması və məntiqi olaraq gəlir artıq ağıllı sakin. Adi insan olaraq Bu qədər texnologiyanın, ağıllı texnologiyanın içində adi insanın yaşaması bəlkə də çətinlik törədə bilər. Məndə belə təəssürat yaranır ki, artıq həmin o kəndlərdə IT texnologiyasını, bəlkə də əlifbasını bilən artıq şəxs sakin olmalıdır ki, həqiqətən nəyi, necə, harda, nə vaxt eləmək lazımdır. Standart aləmimizdə olan kənd həyatından uzaqlaşıb biz artıq növbəti mərhələyə belə çıxırıq ki, addım atırıq. Və məhz bu bu tərəf mənim üçün maraqlıdır ki, konkret olaraq sakinlərin özünün dünya görüşünün və təbii ki, texnologiyalardan çox gözəl xəbəri olan bir yeni nəslin yaranmağa başlayacağı belə çıxır orada. E, İlqar bəy, onu bildirmək istəyirəm ki, ümumiylə bu ağıllı kənd layihəsi birinci, ikinci, üçüncü ağıllı kəndləri də bu təşəbbüs üzrə sürdürülməzdən əvvəl həmin kəndin sakinləri həm evəkə sakinləri, həm də o işqal dövründə digər məskunlaşdırıla ərazilərdə yeni sakinləri, onlarla bağlı sorğular keçirilib, onların fikirləri dinlənilib, onların bilik və bacarıqları qiymətləndirilib və həmin insanların bu texnologiyaları qavraması ilə bağlı yaranmış suallar demək olar ki, öz əlini tapıb. Hı. Və mən get elədim kimi onlarda həm bu e, köçürülməzdən əvvəl bilik bazarlarının artırılması, həm də ki bizdə o son ifadədir, bu 21-ci əsrin ifadəsidir, o e, belə tərcümə eləyə bilərlər. Həyat boyu öyrənmə məsələsi üzə çıxır. Çünki bu gün biz bir telefondan istifadə etməklə, hələ ən primitiv mobil telefondub biz məhəyatımıza daxil olan. Yəni ondan asılı olmayaraq istəyirik ki, inkişaf edəməzsək biz o telefonun növbətinin əsin istifadə edə bilmərik. Elə belə ki, bu günkü vətəndaşın vətəndaşlıq borclarından biri də o texnologiyanı istərsə istəməsə təqib etmək mm -hmm. və yeni texnologiya öyrənmək, yeni bacarıqlar əldə etməkdir. Bu Ağalı kənd 1-ci, 2-ci, 3-cü Ağalı kəndlərinin sakinləri həm ora köçürülməsinə baxmayaraq bu bacarıqları qazanacaqlar, həm də texnologiya inkişaf etdikcə yeni bacarıqlarla bağlı onlara distant təlimlər yerində təlimlər bu sayə, bu şəkildə onların bacarıqları artırılmış olacaq. Çünki kənd təsərrüfatı sayəsində də dünyanın e, innovasiyası, bu günün innovasiyası deyil. Hətta mənə bir proqramların birində belə bir sual verilmişdi. Mən bir geniş haşiyə çıxmaq istəyirəm. Hə. Belə bir sual verildi ki, innovasiyaların kənd təsərrüfatında tətbiqindən danışın. Bildirlər ki, Nələ bir hansı ildə düşünürsünüz ki, Azərbaycan da kənd təsərrəfatı tam innovasiyalarla nəhad olacaq? Əslində sual biraz müjarətdə nəyə görə? Çünki bu günün innovasiyası o Azərbaycandakı ən axırıncı nöqtəyə oyun innovasiyası atana kimi o artıq köhnəlmiş innovasiya olacaq. Ona görə də biz məcburuq ki, burada yeni innovasiya gəldi, buna ayaq uyduraq, buna uyğun biliklərimizi təkmilləşdirək və sair və sair. Həmin kəndə həmin ağalı kəndlərində də tətbiq olunan Hı -hı innovativ təsərrüfatlar o demək deyil ki, həmin təsərrüfat tətbiq olundu, o növbəti 30 ildə birləşə həmin sistemlə davam eləyəcək. Təbii ki, məsələn, İsrailin mütəxəssisləri tərəfindən tam avtomatlaşdırılmış, smart texnologiyanın tətbiqi olan heyvandarlıq müəssəsi qurulur. Am o demək deyil ki, o növbəti 10 illiklərdə də eyni texnologiya qalmış olaraq. Təbii ki, yeni həm texnologiya transferi səbəbindən, həm bizim yerli innovasiya yaratma qabiliyyətimizi nəzərə alaraq, yeni texnologiyalar rəsahətlə tətbiq olunduqca, həm ümumiyyətlə ölkə əhalisinin, həm sizin, bizim, həm də ki Ağıllı kənd sakinlərinin yeni bazarlıqlara yiyələnməsi labid olacaq. Hı -hı. Yəni bu qaçılmaz bir ümiyyətlə. Həm həyatda, həm kənddə, həm şəhərdə, avtomobildə, telefonda hər yerdə. Cırf yalnız yəni, kənddə bağlılıq məsələ deyil. Mən sadəcə olaraq təsəvvür eləmək istəyirəm, siz e, indiki kəndə baxanda köhnə Moskvich və yoxdur ki, Gaz 24-də yük daşınırdı, e, olub hələ indiyə kimi şəhərlərdə var və hə. bundan sonra bizim ağıllı kənddə elə həmin o elektromobilin səssiz asfaltlı küçədə ağıllı kəndin içindən getməsi və yükün avtomobillə yox bəlkə də kopterlərdən, quadrokopterlərdən və ya ondan ensə daşınması bir balaca təsəvvür eləmək istəyirəm, amma realdır fakt. Hər halda bunların hamısı realdır. Mən ə, həm də nəyi dəqiqləşdirsə, məsə, bəlli məsələ ki, dünya üzrə bu, bu bu iş var, bu təcrübə var. Və ə, dost ölkələr də özü kömək əlləri də uzadılar ki, bu istiqamətdə bəli biz şahrdan az ərazilərdə, ağalı kənd, ağıllı kəndlərdə biz bunu həyata keçirə bilərik. Baxmamısız, Azərbaycan üçün hansı variantlar daha səmərəli, daha əlverişli, daha gəlirli ola bilər? Siz bunu sırf təsərrüfatın təşkili baxımından soruşursunuz, yoxsa ümumiyyətlə kənd həyatının qurulması baxımından? Birinci soalcır, kənd həyatının qurulması. Məmnun oldum, çox maraqlıdır. E, layihənin adına da baxsaq, görərək ki, ağıllı kənd pilot layihəsi, 1-ci, 2-ci, 3-cü ağıllı pilot layihənin ümumiyyətlə öz ruhunda nəyi ehtiva etdiyini hamımız bilirik. Hı -hı. Pilot layihə bir sınaq layihəsidir. Hal-hazırda həm qeyd etdiyim o həmin o kəndin tarixənənələrinin nəzərə alınması, onların hal-hazırkı bacarıqlarının müəyyən edilməsi və hansı istiqamətdə inkişaflarının aşkara çıxarılması burada o pilot layihənin maksimum sürətdə uğura çatmasına bizə zəmin hazırlayır. Ona görə də bizim o saydığımız 5 komponent hərçinin də yəqin ki promo videoda izləmisiniz, orada ha, bir çox digər or, smartın özündə ehtiva etdiyi digər məsələlər, yəni artıq orada nəyi reallaşdıracağımızı 100% olmasa 90% orada artıq aşkar olaraq vizual olaraq göstərmiş olur. Amma gələr ki bunun ümumiyyətlə təbii ki bu sualın altında bir digər məsələ, dünya təcrübəsi öyrənilibmi hə, məsələsidir. Hə. Dünya təcrübəsindən ən böyük fərqini birincisi onu deyim, smart kənd təsərrüfatı var. Çox ölkələrdə hə. var. Şəkillər də görürük maraqlı e, skandinavi ölkələrindən tutmuş. Həllən bir paxıllığım da tutur. E, Məli. Bəlkə də həşi şəkildəki göstərmədiyim kimidir, bəlkə bizim kəndlər daha səfalı olduğunu da bilə bilmərik. Bunu bir çox ölkələrlə müqayisəsini də aparmışıq. Birinci ən böyük fərqi odur ki, ümumiyyətlə sıfırdan tikilən kənddə bu tətbiq olunur. Hıh. -hı. Bu bir baxımdan üstünlükdə ola bilər. Çünki istədiyiniz texnologiyanı tam rahat şəkildə tətbiq edə bilirsiniz. Ola bilər ki, siz bunu hazır bir kənddə tətbiq etsəniz, o kəndin Ş Şəhər salma deməyim də, buna bir kənd salma deyim. Kənd salma ənənələri və arxitektura quruluşu sizə bir çox infrastruktur layihələrini rahat şəkildə tədviq etməyə imkan verməz. İndin özünə də məsələn görürsüz ki, bir şeyə heç bizim sahəyə aid olmasa da gəldim. Su çəkəndə məsələn həmin o ərazinin quruluşu nə böyükdə problemlər yaradır. Amma bunu sıfırdan salılmış qəsəbə eləyəndə çox rahat şəkildə planlaşdırırsınız nə yox harda və necə olacağını. Eyniylə də Bu ıı, ağıllı kənd ağal 1-ci, 2-ci, 3-cü ağıllı kəndlərində. Hətta məsələn bizim Türkiyədə tərəfdaşlar var, biz tez-tez -tə fikir mübadiləsi aparırıq. Onlar bir baxımdan bu layihələrə dost kimi açıq keçdiklər və uğurlu olacağını səbirsizlə gözləyirlər. Gələcəkdə necə ki, məsələn bizdə asan xidmət modelini biz bir çox ölkələrə bir proqram adı kimi ixrac edirik. Çox böyük ümid bəsləyirik gələcəkdə ki, Azərbaycanın bu ağıllı kənd layihələrini biz hazır bir model olaraq digər ölkələrdə tətbiq üçün biz onlara təqdim edəcəyi beynəlxalq sərgilərdə göstərəcəyimiz və öyrənəcəyimiz bir layihə olacaq. Hı -hı. Bəs onda ikinci varianta qayıtsaq, məsə, kənd təsərrüfatı sektorunda hansı təcrübədən yararlanmaq bizim üçün daha sərfəli olardı? Bunu xarici ölkələrin təcrübəsindən biz düzdür, ögürlü ölkələr deyəndə hər zaman ağlımıza gələn birinci İsrail idi, Hollandiyadır, Abşdır, Cənubi Koreyadır Hı -hı. və sair bu kimi ölkələrdir. Amma Hər zaman hansısa bir xarici ölkənin təcrübəsini götürüb bir-bir tətbiq etmək ən azından insanın milli mentalitet məsələsidir. Bizim hər mövzuda bunu nə etdiyimiz bir məsələdir, doğru-olaraq da uyğunlaşdırdığımız məsələdir. Orda bir sıra məişət e, problem deyil də, bu daha çox işlərin gedişatına narahatlıq yarada bilər. Ona görə də Hı -hı. üstünlük ola bilər həmin ərazidə kollektiv kooperativ təşkilatlarının yaradılmasına. Çünki Azərbaycanda da biz ə, həmin o kooperativlərin yaradılmasına bağlı hazırda bir dövlət proqramı davam edir Hı -hı. və yaradılmış kooperativlərdə biz uğurlu nəticələr görürük. Kollektiv təs e, kooperativ təsərrüfatının düzəldilmə nəticəsini görürük və bu uğurlu nəticələr də niyə də həmin kənddə tətbiq olunmaz. Mən minnətdaram sizə. Şərhəm. Uğurlar ən birinci Sisədə və Özmədə. Çünki mən də orada yaşamaq istəyirəm. Çox sağ olun. Sağ olun. Kənd təsərrüfat naziri, Aqrar innovasiya mərkəzinin rəhbəri Əkbər Abbasov. Bizim Real Interview-da qonaq idi və Şəhər müəllim danışandan sonra mən belə bir qənaətə gəldim ki, biz ora köçməmişdən əvvəl sakin və vətəndaş olaraq oxumalıyıq. Texnologiyaları öyrənməliyik, çünki artıq 21-ci əsr ağıllı kənd bizim aləmimizdə olan indiki kənd kimi olmayacaq. Bu tamamilə başqa bir aləmdir. Sözün hər bir mənasında. Ona görə oxumaq və öyrənmək lazımdır. Salamat qalın. Əsas odur.